Mən Qazi Aşrovçanın ibarət olur. Aksavuran polis bölməsinin rəhbərliyinin gözü önündə 5 nəfər əməkdaşı tərəfindən mənə yumruq təhdid zərbələri, şəxsimə nalayiq ifadələr işlədilib. 44 günlük vətən savaşında döyüşərək 4 medalla təltif edilən Qazi Kənan Aşırov Aksava polis bölməsində döyülüb. Kanal 13 xəbər verir ki, bu barədə o sosial şəbəkələrdə məlumat paylaşıb. Qazimizin sözlərinə görə o iyulun 29-unda Bakıda xəstəxanadan çıxaraq Aksafaya gedib. İyulun 30-unda isə polis bölməsinə dəvət edilərək polis bölməsinin rəhbərliyinin gözü önündə 4-5 polisin onu döyərək təhqir etdiyini deyir və bu zaman isə Qazimizin üstünə təcili yardım da gəlib. Qazimiz isə deyir ki, onun polis bölməsinə çağırılmasına da heç bir aydınlıq gətirilməyib. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı Qazimizin özündən eşidək. Mən Qazi Aşrovçanın ibarət olum. 5-ci gün Aksaray polis bölməsinə getmişəm. Xəstəxanadan elə 4-cü gün çıxmışam, 5-ci gün getmişəm Aksaray polis bölməsinə. Aksaray polis bölməsinin rəhbərliyinin gözü önündə Aksaray polis bölməsinin 5 nəfər əməkdaşı tərəfindən bizim nəyimizə lazımdır sən qazisən, bizim nə vecimizədir sən qazisən deyilərək məni yumruq təhdid zərbələri, şəxsimə nalayiq ifadələr işlədilib, məni döyüblər şöbədə, qudurublar əməlli başdı. Hələ mənə skoru da gəldi şöbədə əllərində döydükləri vəziyyətdə.